الركن الرابع من أركان الإيمان، الإيمان بالأنبياء والرسل عليهم الصلاة والسلام. İmanın rükünlerinden dördüncüsü Allah'ın gönderdiği rasullara ve nebilere iman getirmektir. Nu'min bi'annahum abid la ya'budun rusul la yekezzebun aleyhimussalatu vesselam. İman getirir ki onlar kullardır, ibadet olunmazlar ve Allah'ın gönderdiği rasullar da yalanlanmazlar. Ve ennallaha arsalahum ve avha ileyhim. Allah azze ve celle onları gönderip ve onlara vahyetmiştir. Ve ayyadhum bil ayat. Allah azze ve celle onları delillerle, mucizelerle teyit edip güçlendirmiştir. Na'am. وأنهم أدوا الأمانة التي ائتمنهم الله سبحانه وتعالى. الله عز وجل لنا onlara verdiği emaneti onlar hakkıyla yerine getirdiler. ونصح الأمة أكمل نصح ونصح الأنبياء والرسل عليهم الصلاة والسلام. Ve en güzel nasihat eden Allah'ın gönderdiği peygamberler ve nebilerdir ki onlar ümmete en güzel şekilde nasihat ediblər. وبلغوا البلاغ المبين لم يكتموا شيئا. Vah en güzel şekilde en açık aydın şekilde hakkı beyan ediblər. Çatdırıblar ve hiçbir nöqtə qədər bir şeyi də gizlətməyiblər. Və cahadu fillah haqqa cihadi bəzəlu qayətəl cuhud və atu bi cəmi'in va'il cihad. Allah yolunda haqqı ilə cihad ediblər və cihadın bütün növlərini də həyata keçiriblər. Nu'min bihim və bi ma'lamen Allah subhanahu ta'ala min asma'ihim. Biz onların hamısına iman gətiririk və Allah azze və cəllərin bizə adını xəbər verdiklərinin hamısına iman gətiririk. Və sifatihim. Onların sifətlərinə də iman gətiririk. Və ayətəlləzi ayədhum Allah subhanahu ta'ala biha. Allah azze ve celle onlara gönderdiği mucizelere de iman getiririz. Ve bütün haberlere التي جاءت عنهم. Onlar hakkında gelen bütün haberlere iman getiririz. Ve en evvel enbiya Adem aleyhissalatu vesselam. İman getiririz ki peygamberlerin en birincisi Adem aleyhisselam'dır. Ve evvel rusul Nuh aleyhissalatu vesselam. Nebilerin de en birincisi Adem aleyhisselam, peygamberlerin de resullerin de en birincisi Nuh aleyhisselam'dır. Hatemel enbiya ve rusul nebiyena Muhammed aleyhissalatu vesselam. Nebilerin ve resulların da sonuncusu Muhammed sallallahu aleyhi ve sellem. Men idda'a nubuwwa aw ar-risala ba'd mawti an-nabi sallallahu aleyhi ve sellem huwa wallahi kadhib wa kafir kufran akbar nasallahu aleyhi ve sellem wallahu a'lam. Kim Muhammed sallallahu aleyhi ve sellem'den sonra nebilik veya resulluk iddiasında olarsa o hem yalancıdır ve hem de büyük küfür etmiş bir kafirdir. Düzünü Allah bilir.